Herkese salam dostlar. Demek bu videoda mən sizə internetdən necə pul kazanmağın yollarından birini göstereceğim. Yəqin ki, Sweetcoin haqqında eşitmişsiniz, az da olsa məlumatınız var. Sweetcoin bir kriptovalyutadır. Yəni, kriptovalyutadakı digər coinlər kimi bir coindir. Misal üçün, Bitcoin, Ethereum, Tron bunlar kimi bir coindir. Və bu Sweetcoin mobil tətbiqi vasitəsilə biz həmən bu Sweetcoin'ləri əldə eləyə bilərik. Bunu necə eləyəcəyik, necə qazanacağıq? Demək, bəli, düz başa düşdünüz. Bu videoda da göründüyü kimi gəzərək, qaçaraq, yeriyərək bu coin'ləri qazana bilərik. Yəni, başa düşdüyünüz qədərilə bu Sweetcoin mobil tətbiqi bizim hər addımımıza görə bizə coin verir. İndi isə keçək mobil tətbiqin incələməsinə. Demək dostlar, ilk öncə Sweetcoin adlı bu mobil tətbiqi telefonumuza yükləyirik. Sonra qeydiyyatdan keçirik. Qeydiyyatdan keçdikdən sonra bizi belə bir interface qarşılayır. Gördüyünüz kimi, burada bugün mən 1784 addım atmışam. Ümumilikdə isə balansımda 154 coin var. Yarısını çıxartmışam, qalıb 154-ü. Demək, bu necə işləyir? Bu, siz gəzdikcə, sizin attığınız addımlara görə sizə pul verir, coin verir. Və sonra o coinləri siz pula çevirirsiniz. Hər axşam saat 8-də isə 2 qat boost verir. Yəni, həmişəkinə nisbətən 2 qat daha çox bonus verir. Hər axşam saat 8-də. Və gündəlik olaraq bizə belə reklama baxmaq şərti ilə də bonuslar verir. Gündəlik 3 dəfə. Gördüyünüz kimi burada mən birinci videoya reklama yəni baxmışam. 0,8 coin verib. İndi ikinciyə baxmağı təklif eləyir. Ona da baxırsınız, sonra üçüncü açılır. Üçüncüyə də baxırsınız və o sizə o şərtlə bonus coinlər verir. Sonra burada nə bölümü var? Demək, shop bölümü var. Girirsiniz bura. Burada kazandığınız coinlərlə endirimli kuponlar ala bilərsiniz. Endirimli kuponlar əldə eləyə bilərsiniz. 50%-dir, 70%-dir. Cürbəcür kuponlar əldə eləmək olar. Və ondan sonra buradakı coinləri çıxarda bilməyimiz üçün bizə lazım olacaq Sweet Wallet mobil tətbiqi. O da həmin bu Sweetcoin'in cüzdanıdır. Elə bil ki, sizin cüzdanınız olur. O proqramda qazandığınız coinlər bu həmin bu cüzdana avtomatik olaraq yüklənir. Yəni bu mobil tətbiqlər bir-birini tanıyır və oradakı nə coininiz varsa hamısı bura atılır, belə deyək. Daxil oluruq həmin bu cüzdanımıza. Burada da gördüyünüz kimi 118 göstərir. Hələ ki, oradakı coinlərin hamısı bura tam olaraq köçməyib. Amma köçəcək. Və available mənə 3,24 coin icazı verir ki, bugün çıxardım balansdan. Baxaq mənim çıxarışlarıma. Gördüyünüz kimi burada çıxarışlarım olub mənim 1,33 3 coin 2,91 coin 1,7 coin 1,38 coin və s. Gördüyünüz kimi mədaxillərim də olub, məxaricilərim də olub. Burada sonra nələr var? Transfer var. Pulu göndərə bilərsiniz. Pulu çıxardanda da buradan transfer bölümündən çıxardırıq. Onu gələn növbəti videolarda mən sizə izah eləyəcəm. Necə eləyirlər, necə eləmək lazımdır. Ad bölümündən MoonPay vasitəsilə kartınızla pul ödəmək vasitəsilə coin də ala bilərsiniz. NFT-lər ala bilərsiniz. Cürbəcür bir-birindən maraqlı NFT-lər. Və burada Grow bölümü var. Grow nədir? Grow-ya daxil olaraq siz burada staking eləyə bilərsiniz. Yəni bizim dildə desək, loru dildə desək, depozit qoya bilərsiniz. Bu da necə olur? Daxil oluruq Grow bölümünə.
Və burada bizə 3 seçənək verir. 3%, 6%, 12%. Demək 3 aylıq qoyduqda qoyduğumuz məbləğin üstünə 3% gəlir. 6 aylıq qoyduqda 6% gəlir əldə eləmiş oluruq. 12 aylıq qoyduqda isə 1 ilə biz 12% gəlir əldə edirik. Sonra burada hədiyyələr bölümləri də var. Cürbəcür hədiyyələr də ala bilərsiniz həmin coinlə və s. Bu qədər dostlar. Qulaq astınız, baxdığınız üçün çox sağ olun, minnətdaram. Bayaq qeyd elədiyim kimi də növbəti videoda da əgər bu video baxış yıxsa, bəyənilsə, təbii ki və tələbat olsa, gələn növbəti videoda mən bu coinləri necə buradan çıxarıb, necə pula çevirə bilərik, necə kartımıza ata bilərik, onun haqqında danışıb izah eləyəcəm. Sağ olun, özünüzə müvəqqət olun, like eləməyi və bəyənməyi, bir də abunə olmağı unutmayın. Sağ olun dostlar.